axşamınız xeyir. Mart ayının 22-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə arabir yağıntılı olacağı, səhər tədricən kəsiləcəyi, gün ərzində əsasən yağmur keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, mülayim şəh küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın gecə və səhər yağmurlu keçəcəyi ehtimalı var. Gecə 4-9 dərəcə isti, gündüz müsbət 15-20 dərəcə olacaq. Şərqi Zəngəzurda gündüz saatlarında yağıntısı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşqə Səngədəbəydə havanın yağmurlu olacağı, gündüz tədricən kəsiləcəyi bildirilir. Hərarət gecə 0-5 dərəcə isti, gündüz müsbət 5-10 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə yağıntısı hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 5-10 dərəcə, gündüz 15-20 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağmursuz keçəcəyi bildirilir. Gecə 5-9 dərəcə, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti, gündüz müsbət 3-8 dərəcə olacaq. Mərkəz aranda gecə bəzi yerlərdə çiskinli olacağı gözlənilir. Termometrlər gecə 6-11 dərəcə isti, gündüz müsbət 16-21 dərəcəni göstərəcək. Cənub bölgəsində bəzi yerlərdə arabir yağış alacağı gözlənilir. Gündüz əsasən yağmursuz olacaq. Hərarət gecə 7-10 dərəcə isti, gündüz müsbət 13-17 dərəcə, dağlarda gecə 6-9, gündüz 10-15 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz müsbət 13-18 dərəcə olacaq. Gəncə şəhərində havanın yağıntısız olacağı gözlənilir. Gecə 10, gündüz 17 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Novruz bayramı süfrənizə ruzi bərəkət, qəlbinizə xoş hisslər sevinç gətirsin. Salamat qalın.